Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Alimler global iqlim dəyişiklikləri, əhali artımı, pandemiya və iqtisadi problemlər fonunda dünyanın sonunun yaxın olması barədə mülahizələr səsləndirirlər. Big Az Oxazı istinadən xəbər verir ki, qiyamət ssenarisinin reallaşacağı təqdirdə 5 ölkənin ayaqda dura bilmə ehtimalı yüksək qiymətləndirilir. Bunlar Yeni Zelandiya, İslandiya, İngiltərə, İrlandiya və Avstraliyadır. Elm adamları adı çəkilən ölkələrin həm coğrafi, həm demografik, həm də digər amillər baxımından bəşəriyyətin sonuncu sığınacağı rolunu oynaya biləcəyini bildirirlər.